Salam, mən Pərvanə Tağıyeva, LuxLab ÜMC təsisçi direktoruyam. Şirkətimiz laboratoriya məhsullarının beynəlxalq satışı üzrə ixtisaslaşmışıq. Onu da qeyd edeyim ki, Azərbaycan üzrə Azərbaycanda ilk olaraq laboratoriya şüşələri üzrə LuxLab öz brendini yaratmışdır. Və illər keçdikcə işimiz böyüdü, genişləndi və Excel şəraitində fəaliyyətimiz artıq limiti keçirdi, limitlənmiş formasına gəlmişdi. O səbəbdən də düşündük ki, biz hansısa platformaya qatılaq və bununla bağlı araşdırmalarımız oldu. Bir neçə araşdırmalar elədik. Onu da deyim ki, mən biraz araşdırmalarda çox həssasam və Prospekt ERP şirkəti ilə tanış olduq. Bu platforma ilə çox maraqlandım və bütün dəqiqliklərinə əminliklə əmin olduqdan sonra qoşulduq. Əməkdaşlığımız artıq 2 ildir davam eləyir. LuxLab demək olar ki, yəni bütün əməliyyatlarını Prospekt platformasında davam eləyir. Bununla belə biz Prospekt ERP platformasını ona görə seçdik ki, bu platformanın komandası bizə çox böyük texniki dəstəklər göstərdilər. Əslində bu xarici platformalarla işləsək bu formada bu günlər, aylar, zaman olacaqdır. Lakin yəni Prospekt ERP platformasının əməkdaşları, komandası, komanda olaraq həmən dəstək göstərdilər. Yəni bu heç 2 saata da keçmir demək olar ki. Buna görə də yəni onlara böyük minnətdarlığımı bildirirəm, təşəkkür edirəm ki, qəliz olmayan bir məsələni bizə çox sadə formada izah edirlər. Əslində platformanın seçimləri çoxdur, orada çeşidlər çoxdur, anbar ayrı, mənfəət və zərər ayrı, maliyyəsi ayrı. Amma o platformanı bizə o qədər sadə, yəni ki, rahat üsulda izah elədilər, öyrətdilər ki, biz məmnunuq. Yəni Prospekt platformasından məmnunuq və buna görə də bütün texniki və ticari yönümlü şirkətlərə tövsiyə edirik, həm də şiddətlə tövsiyə edirik ki, mütləq qoşulsunlar bu platformaya.